Salam, xoş gördük sizləri, əziz kanalın üçün tamaşaçıları. Hər birinizi ürəkdən salamlayıram. Afişa verilişi yenə də evlərinizin bəzəyidir. Mən Ramin bir saat sizlərlə olacağım. Bugün fikirləşdim ki, hansı məşhurlara afişa verilişini həsr edim. Çox fikirləşmədim. Gözümün qarşısında sanki bir canlanma yarandı. Dünyanın məşhur sənətçisi, dünyanın Zeynəbi gözlərimdə canlandı. Hətta əziz tamaşaçılarımız, onu da deyim ki, artıq yeni il gəlir və yeni ilin ayaq səsləri, addımları eşidilir. Və inanıram ki, bugün gözəl bir veriliş alınacaq əməkdaşlarımız tərəfindən. Bizimlə qalın, afişa verilişi efirdədir. Zeynəb xanımın səhnəyə gəlişi bizlər üçün toy bayramıdır. Qardaş respublikalarda Zeynəb xanımın təşkilatları saysız hesabsızdır. Gürcüstanda, Belarusiyada, Özbəkistanda və s. yerlərdə onun konsertləri toy bayramıdır. İfaçlı sənətimizi ləyaqətlə təmsil etmişdir. Zeynəb Yahya qızı Xanlarova 28 dekabr 1936-cı ildə Bakıda Dağlı məhəlləsində anadan olub, ailənin son beşi olub. Zeynəb Xanlarova 161 sayılı orta məktəbin birinci sinifinə yox, ikinci sinifinə gedib. Bakıdakı Mərkəzi Pioner və Məktəblər Sarayında Bədii Öz Fəaliyyət Dərnəyinə yazılıb. 1961-ci ildə Asəl Zeynalın adına Bakı Musiqi Məktəbinin Şunski sinifini bitirib. Mirzə Fətəli Axundov adına Azərbaycan Opera və Balet Teatrının solist olub. Zeynəb Xanlarova elə həmin ildə Azərbaycan SSR-nin xalq artisti, 1980-ci ildə isə SSR xalq artisti adlarına layiq görülüb. Sevindirici hal odur ki, Zeynəb Xanlarova bizim bayrağımızı dünyaya tanıtdırıb, bizim muğamımızı, milli musiqimizi dünyaya sevindirib. Kaş qalbimiz bir döyünə, yalçan eşqin göyünə, bir sevgisiz ürəyinə, ben doyum.